30 il Azərbaycan ərazilərini işğaldan azad olmağa imkan verməyən və erməniləri zaman-zaman bizə qısqırdan bir dövlətlə biz necə müttəfiq ola bilərik? 300 il işğal altında olduğumuz dövlətlə biz necə müttəfiq ola bilərik? Bu sözləri Reaksiya TV-yə müsahibəsində Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu deyib. Partiya sədri Rusiyanın Azərbaycan xalqına qarşı az qala törətmədiyi cinayətin qalmadığını bildirib. Azərbaycan bu bəyannamədən sonra Ukrayna böhranında kimin yanında dayanacaq? Rusiyanın yoxsa Türkiyənin deyə Sərdar Cəlaloğlu əlavə edib. Mən şoka düşdüm. Azərbaycanla Rusiya arasında müttəfiqlik bəyannaməsi. Bəli. Biz hələ bu Xankəndi iqtisadi zonası ilə bağlı Rusiya, Ermənistan, Azərbaycan arasında bağlanmış o bəyanatın başımıza hansı oyunlar açdığının hələ şahidiyik. Yəni gözümüzün qabağında deyir Rusiya üçtərəfli bəyanatda Azərbaycan dövlətinin və xalqının maraqlarına uyğun bir öhdəliyi yerinə yetirmir. Azərbaycan isə həmin bəyanatın bütün şərtlərini, Rusiyanın və Ermənilərin xeyrinə şərtlərini sözsüz yerinə yetirir. Bu məsələn birinci tərəf. İkincisi, 300 ili işğal altında olduğumuz bir dövlətlə biz necə müttəfiqlik imzalaya bilərik? Üçüncüsü, 30-cu mart qırğınını törədən, Xocalı soyqırımını törədən bir dövlətlə biz necə müttəfiq ola bilərik? 30 il Azərbaycan ərazilərini işğaldan azad olmağa imkan verməyən və erməniləri zaman-zaman bizə qısqırdan bir dövlətlə biz necə müttəfiq ola bilərik? Bu məsələnin birinci tərəfi. Rusiya Azərbaycan xalqına qarşı heç bir xalqın başqa bir xalqa törətməyi cinayətləri törədir. Hətta təhsilində Şimali Azərbaycanda yox, Cənubi Azərbaycanda Səttən xan hərəkatı qan içində boğulması da Rusların işidir. Eyni zamanda Ruslar kütləri və erməniləri qızışdırıblar və Urmiyada 200 min Azərbaycan türkünü qətlə yetiriblər. Yəni Rusların bizə qarşı bütün tariximiz o dırnaq arası ki, deyirlər, Azərbaycan xoşbaxt gələcək Rusiyayla bir yerdə olmaqdadır. O bir yerdə olduğumuz müddətdə Rusiyanın bizim xalqımıza qarşı törətmədiyi cinayət qalmayıb. 37-ci il repressiyaları, 75 min ziyalımızı güllələyiblər. Ondan qabaqçı kolxozlaşdırma dövründə Azərbaycanın bütün o iş qabiliyyəti olan kəndlilərini kulaq adını aparıb Sibirdə məhv eləyiblər. Ondan sonra İnqilab adı altında Bakıda o qırğınları törətdilər, nə qədər də başqa qurbanlar verdi. İkinci Dünya müharibəsində Stalinlə Hitlerin oyunlarına Azərbaycanın 200 mindən artıq adamı qurban gedibdi. Yəni bütün tarix boyu Azərbaycan xalqı 100 minlərlə Rusların avanturasına, Rusların o dünyada ağalıq etməsinə qurban verib, əvəzində isə biz Rusiyadan heç bir vaxt bir müsbət münasibət görməmişik. Bugün başqa bir rakusda yanacaq bu məsələ. Bilirsiniz, Azərbaycan həm Ukrayna ilə bu yaxınlarda İlham Əliyev Ukrayna ilə strateji müttəfiq imzalamışdı, həm də Türkiyə ilə Şuşa bəyannaməsində bir müttəfiqlik bəyannaməsi var, həm də Bakı bəyannaməsində görə Türkiyə, Pakistan, Azərbaycan arasında müttəfiqliyi var. İndi Ukrayna ilə Rusiya müharibə vəziyyətindədir. Türkiyə NATO-nun üzvü kimi, eləcə də Ukrayna strateji müttəfiq kimi Ukraynanın yanında da açıqca ifadə edib. Azərbaycan Rusiya ilə bu müttəfiqlik bəyannaməsini imzalayandan sonra bundan sonraki dövrdə kimin yanında duracaq? Ukraynanın, Türkiyənin ya Rusiya. Rusiyanın yanında duracaqsa qarşımızda Türk qardaşlarımız olacaq. Ukraynalı qardaşlarımız olacaq. Yox əgər Rusiyanın yanında olmayacaqsa bu müttəfiqlik necə olacaq?